Sirklərdə filləri adi zəncirlərlə bağlayırlar. Heç düşünmüsünüz ki, o fil o zənciri niyə qırıb qaçmır? Çünki heyvanı hələ balaca olanda bağlamağa başlayırlar. Bala fil nə qədər cəhd etsə də, nə qədər güc sərf eləsə də zənciri qıra bilmir. İllər keçir, böyüyür, güclənir, ancaq o zənciri qırmağa heç vaxt bir də cəhd eləmir. Onu artıq məhkum edən zəncirlər deyil, onun öz beynidir. Bu hadisəyə psixologiyada öyrənilmiş çarəsizlik deyirlər. Bizi uşaqlıqda zəncirləməyiblər, amma sən bunu edə bilməzsən. Səndə bu alınmaz, sənin qabında yoxdur, bizim nəsildə bu işlə məşğul olan olmayıb tərzi zəncirdən betər sözlərlə bağlayıblar bizi. Böyümüşük. O sözləri biz unutmuşuq bəlkə, amma şuur altı unutmayıb, qəlb unutmayıb və biz potensialımız çatan işlərə heç vaxt cəsarət etməmişik.